namazda salam vermək, yəni salamın hökmü rukundur. Namazın ondan çox rukunu var və alimlər ixtilaf ediblər. Bəziləri 12, bəziləri 14, bir çox, bir az deyiblər. Hər bir halda ondan çox rukunu var və o rukunlardan birisi də salamdır. Yəni namazda salam vermək namazın rukunlarındandır və kim bilə-bilə tərk etsə, təbii ki, namaz batildir. Və buna da dəlil Peyğəmbər sallallahu aleyhi ve sellem bu hədisidir. Namazın başlanğıcı, təhrimi, təkbir, yəni Allahu Əkbər deyərək namaza girmək və onun təhlili, yəni namazın sonu isə təslimdir, yəni salam vermək. Bu hədis dəlildir ki, salamlar namazda bir rukundur. Və lakin alimlər ixtilaf ediblər ki, sağa və ya sola salam verməkdə hansı vacib və ya hansı sünnədir. Və bəzi alimlər deyiblər ki, hər iki tərəfə də həm sağa, həm sola salam vermək vacibdir. Və bunu deyən alimlərdən birisi İmam Şafidir. Və bəzi alimlər isə deyiblər ki, yəni yalnız sağ tərəfə salam vermək vacibdir, sol tərəfə salam vermək isə sünnədir. Və səhi olan da budur. Yəni, bir insan yalnız sağ tərəfə salam versə, bununla namazı tamamlanır və namazdan çıxa bilər sol tərəfə salam vermədən. Çünki sol tərəfə salam vermək vacib deyil, sünnədir və bunun da dəlili bayaqları gördüyünüz və zikr etdiyim hədislərdir. Və əslində, yalnız sağ tərəfə salam vermək nəinki caizdir, hətta bayaq qeyd etdiyim kimi sünnədir, unudulmuş sünnətlərdən sayılır. O səbəbdən bəzi bu sünnətə də əməl etmək lazımdır və bunun da dəlillərindən birisi cənazə namazıdır. Və məlumdur ki, cənazə namazında iki cür salam verilib namazdan çıxıla bilir. Hər iki tərəfə, həm də ki, yalnız sağa salam verməklə namazı tamamlamaq olur. Qala fə bi'izzətikə ləuviyənəhum əcməin illə ibadəkə minhumul muxnasin.